şovumuzun sonuncu iştirakçımıza, Eli balamıza. Buyur Eli Nesirov, bu günlerin bak bizimle beraber kalan Eli. Eli bir daha akşamın xeyir olsun. Sizin de akşamınız xeyir olsun. Bugün çok güzel görsənirsən ve sana uğurlar arzu edirik. Yəqin ki heyecan yoxdur. Odur ki Əkbər bəy karşılayan Eli gəlir. Eli gəlir, nə gəlir? Eli Nesirov ve ifasıyla eminim ki tamaşaçılara SMS göndermeyi vaat edəcək. Baxarız çıxışına, buyursun. Çok güzel. Uğurlar sana arzuluyorum. Hem artistizm, hem güzel reks. Emin Məlimə teşekkürümüzü bildiririk. Mən eminim reks devam etseydi bundan da güzel ardı gelirdi. 10 balla seni kıymetlendiririm. Müvaffakiyetler.
Mən buradan sənin əlimlə xəbər göndərirəm ki, səninlə duet oynamaq istəyirəm. İkimizə aid bir bağını tapsın. Gələn verilişlərin birində bir yerdə oynayaq. 10! Bravo. Sadəcə olaraq, Əkbər müəllim nəyə yerə sözünü kesti ki, daha cür əksibi ki, yorulmayasan, çox yormayasan, 10. Gözləyməsin. Gözləyməsin. Uğurlar arzuluyuruq Əliyə, yola sağlıraq gözləmə otağına. Aynur işitmək istəyirik səni, buyur. Biz de alkışlarla karşılayırıq, bak böyle gül balamızı. Əli, bravo, bak Litusport'da sənə dadlı şokolad. Kimden ses gözlersen buyur. İlk önce buradan Emmeme teşekkürümü bildirin. Ve ben buradan tərəf müqavirin dostumun İranə xanımı Akgündür. Mənim Akgündür təbrik edirəm. Açık olduğu kimden ses görürüm. Bu rəqsi beyinlerden Azərbaycan xalqından ve Cənab bölgəsindən ses gözlerim. Bəli, əziz tamaşaçılarımız, əlinin SMS nömrəsi 13-dür. 1 səs üçün 87-01-ə, 10 səs üçün 87-10-a, 20 səs üçün 87-20-yə SMS yollayırsınız. Və artıq bayağı da elan etdim ki, ən sonuncu iştirakçımız idi Əli və hal-hazırda bütün iştirakçıları səhnəyə yola salıb.